Bu məsələ belədir ki, axı, bu məsələnin üzərində bu adi bir fikri ixtilafdır. Yəni buna görə parçalanmaq, nəsə problem yaratmaq, ixtilafa düşmək ehtiyac yoxdur. Qardaşlardan kimsə tutmaq istəyirsə, qoy tutsun. Yəni deməyin ki, tutma. Tutmaq istəyən qoy tutsun, sadəcə olaraq 6-cı günü tək tutmasın. Heç olmasa, heyb etməz, cümə günü ilə 6-cı günü bir yerdə tutsun. Hə. Və tutmaq istəməyən qardaşlar da, hansı ki bu barədə hədis varid olub və hədis də inşallah təala səhihdir. Peyğəmbər sallallahu əleyhi və səlləm fərz orucundan başqa hər hansı bir orucu, yəni 6-cı gün oruc tutmağı qadağan edib. Hə. Və qardaşlardan da kimsə buna görə əməl edir və ya məsələn bu məsələdə Şeyx Albaninin rəyini üstün görür və tutmursa, əlhəmdə qoy tutmasın. Hə, amma ola bilsin ki, bəzi qardaşlar desinlər ki, bəli, biz də bu hədisi səhih sayırıq, Şeyx Albani deyib səhihdir, biz də deyirik səhihdir. Sadəcə olaraq hədisi anlamada başqa alimlərin anlayışını götürürük. Məsələn, tutaq ki, Şeyx Süleyman Ar-Ruheyli, Hafizahullah və başqa alimlər deyirlər ki, bəli, 6-cı gün oruc tutmağı qadağan edən o hədislər ki var, o hədislər səhihdir, zəif deyil. Necə ki, Şeyx Süleyman Ar-Ruheyli deyir ki, bu məsələni təhqiq elədim, gördüm ki, doğrudan da hədis elə Şeyx Albani rahimahullah demişkən, hədis səhihdir. Və lakin deyir, hədis səhih olsa da, bu deyir, 6-cı gün, yəni tək 6-cı gün oruc tutmağı qadağan edən hədisdir. Yəni buna dəlalət edir. Amma 5-ci günlə tutaq ki, 6-cı günü bir yerdə tutsan, inşallah tuta bilərsən. Yəni hədisi səhih görüblər və lakin hədisə yanaşma, hədisi başa düşmə məsələsində tutaq ki, Şeyx Albani ilə ixtilaf ediblər. Şeyx Albani rəhməhullah isə deyib ki, fərq etməz. İstər 6-cı günü tək, istərsə də 5-ci günlə və bazar günlə birləşdirib tutmaq, şeyx deyib ki, düzgün deyil. Aydındır. Bu, yəni, məsələnin fikri belədir. Ona görə bu məsələdə lazım deyil ki, yəni, ixtilafa düşmək. Qardaşlar ki, istəyirlər tutmaq, qoy tutsunlar. Tutsunlar, sadəcə olaraq çalışsınlar ki, tək tutmasınlar. Heç olmasa, yəni, Məhərrəmin 9-u ilə 10-lu birlikdə tutsunlar. Bu, onsuz da sünnədir. Hətta yahudilərə müxalif olasan deyə, yahudilərə oxşamayasan deyənə. Doğrusunu Allah bilir.